Yeni Nəsil Jurnalistlər Birliği, Azərbaycan Jurnalistlər İttifaqı, Medianın İnkişafına Yardım İctimai Birliği və AREX Atropat Otelində 2 günlük regional media forumu təşkil edib. Yeni Nəsil Jurnalistlər Birliyinin rəhbəri Arif Əliyev 2011-ci ilin martına qədər ölkədə 4300 çap mətbuatının qeydiyyatdan keçdiyini deyib. Bunların yalnız 8% fəaliyyətdədir ki, bu da cəmi 330 çap mətbuatı deməkdir. Bu qəzetlərin 34-ü gündəlik, qalan 240-ı həftəlik qəzetlərdir. Regionlarda 60 qəzet nəşr edilir, onlardan yalnız 3-ü dövlülünü saxlaya bilər. Ölkədə 9 ümumi respublika yayımçısı, 14 regional telekanal var. Cənub, Şimal, Qərb regionunda telekanallar olsa da, Mərkəzi Aran və Qarabağ zonasında telekanal yoxdur. Fəaliyyətdə olan 14 radio stansiyanın 13-ü Bakıda, yalnız biri Naxçıvandadır. Daha sonra medianın durumuna dair Gürcistan və Ermənistanla paralellər aparılır. Gürcistanın 4 milyon əhalisi olduğu halda 57 telekanalın, 44 radio stansiyanın, Ermənistanın 3 milyon əhalisi olduğu halda 42 telekanalın, 30 radio stansiyanın fəaliyyət göstərdiyi deyilir. Gürcistanda telekanalların 30-unun, radio stansiyaların 22-sinin regionlarda fəaliyyət göstərdiyi vurulanıb. Bu iki ölkə yalnız regionlardakı qəzet sayına görə Azərbaycandan geridə qalırlar. Maddi və insan resurslarının gəlirlərinin çoxluğuna baxmayaraq, qonşularla müqayisədə belə Azərbaycanda media zəif inkişaf edir deyə Arif Əliyev göstəricilərə mövqeyini bildirilir. Gürcistanda regionlarda dərc edilən qəzetlərin həftəlik tirajı 55 min, Ermənistanda 30 mindirsə, bu Azərbaycanda ən yaxşı halda 17-18 minə çatır. Region mediasının problemləri və bundan çıxış yolları ilə bağlı məsələ martın 7-sində Avropa otelindəki tədbirdə müzakirəyə çıxarılacaq.